Deməli, belə bir situasiyanın həllinə baxaq. Situasiyamızda deyilir ki, x mol azot, amonyak və hidrogendən ibarət qaz qarışığı 500 ml 1 mol bölünsün litre qatılıqlı xlorid məhlulundan buraxılır. Demək, qarışığımız üstədə maddədən ibarət imiş. Azotdan, amonyakdan və hidrogendən. Demək, bilirik ki, 500 ml 0,5 litr deməkdir və biz C bərabərdir nü bölü V düsturuna əsasən nüyünü taparsaq, olur nü bərabərdir 0,5-i vururuq 1-ə, elə 0,5 mol xlorid deməkdir. Və bu qarışığımızda 3 maddədən bilirik ki, xloriddə həll olan amonyakdır. Amonyakın xlorid turşusu ilə reaksiyasını yazsaq, amonyak üstəcə H xlor verəcəkdir ammonium xlorid NH4 xlor. Demək, 1 mol amonyak əgər 1 mol xloridlə qarışıq təsirdə ola bilərsə, 0,5 mol xlorid üçün də eləməz 0,5 mol amonyak lazımdır. Demək, amonyakın müəyyən miqdarını tapdıq, 0,5-dir. Və deyir ki, bu zaman qarışığın mol miqdarı 10% azalmış olur. Yəni, məhz bu aldığımız 0,5 qarışığın 10% deməkdir. Onda x-i nə qədərdir? 100% deməkdir. X bərabərdir 5 çıxır. X-i tapdıq 5 mol. Yəni, bu qarışığımızda olan hər bir maddə 3-ü bir yerdə 5 mol götürülmüşdür. Sonra bizə şərt deyilir, ilkin qaz qarışığında azot qazının mol faizi 30%-dir. Yəni, 5-in 30%-ni taparıqsa, eləyəcəkdir 1,5 mol azot. Demək, qarışığımızda 1,5 qədər də azot vardır. Deyək, prosesin sonunda ikinci prosesə baxaq. Qalın qaz qarışığı yanma kamerasına buraxılır və tam yandırılır. Biz 30-cu suala baxdıqda görürük ki, burada amonyakın birinci proses zamanı reaksiyaya daxil olan hissəsi göstərilir. Bu bizə deyir, yəni amonyak həm birinci prosesdə iştirak eləmişdir, həm də ikinci prosesdə. Yəni amonyak, yəni bu qarışığımızda olan 3 maddədən azot, amonyak və hidrogendən həm hidrogen yana bilir, həm də amonyak yana bilir. Yəni amonyakın müəyyən hissəsi də ikinci prosesdə iştirak edibdir. Ona görə biz burada həm amonyakın yanma reaksiyasını yazarıq. Amonyakın yanma reaksiyası 4NH3 üstə gəlinsin 3O2 alınacaq 2N2, yəni azot alınacaq və 6 mol su əmələ gətirəcək. Eyni zamanda qarışığımızda olan digər maddə hidrogen yanacaq. Hidrogen də yandığı zaman su əmələ gətirəcəkdir. Proses başa çatdıqdan sonra deyir, yanma kamerasında su buxarı, bəli, həqiqətən su buxarı almışıq və 2,5 mol Y qazı. Demək, Y qazı azotdur. Ancaq belə bir şey var. Biz başlanğıcda azotu 1,5 tapmışdıq. 2,5 alınıb. Demək, 2,5-dən 1,5-in çıxdığında qalan 1 mol azot reaksiya nəticəsində əmələ gələndə. Onda biz amonyakın yerdə qalan miqdarını bu şəkildə tapa bilərik. 4 mol amonyakdan 2 mol azot əmələ gəlibsə, onda 1 mol azot əmələ gəlməsi üçün bizə lazımdır 2 mol amonyak. Yəni, burada 0,5-in üzərinə bir dənə də 2 gələcək. Demək, amonyak 2,5 götürülür. Bunun 0,5-i birinci prosesə, 2 mol isə ikinci prosesə sərf olunubdur. Yaxşı. İndi keçək suallarımıza baxaq. Deyir, 28-də ilkin qaz qarışığında hidrogen qazının mol payını və x-i tapın. Biz x-i tapmışıq 5 mol. Demək, hidrogen qazının mol payını tapmaq üçün 3-ü bir yerdə 5 idi axı. 5-dən çıxırıq. Azot 1,5-dir. Hidrogen isə 2,5-dir. Bu ikisinin cəmini yerdə qalır. Deməli, 1. Mol payı da 5-də 1 vurulsun 100% eləyəcəkdir 20%. Deməli, ilkin qaz qarışığında hidrogen qazının mol payı 20%-dir. Sonra deyir ki, Y qazının formulunu bu azotuydu. Rabitə yaratmasında iştirak edən elektron sayı da azot bilirik ki, 3 qat rabitə ilə bir-birinə bağlanır. Bir rabitə 2 elektronun qoşulaşması, cütləşməsi hesabına yaranırsa, 3-ü vuracaq 2 eləyəcəkdir 6 elektron və 30-cu suala baxaq. 30-cu sualda da nə deyir? Deyir, amonyak birinci proses zamanı reaksiya daxil olan hissəsini. Baxın, amonyak burada elə görsənir 2,5 idi. Bunun demək 0,5-i birinci prosesdə iştirak elədi. Bunu da vururuq 100-ə. Bu da 5-də 1 vurulsun 100%, yəni 20% deməkdir. Sonra ilkin qaz qarışığında orta molyar kütləsi bilirik M ortağın düsturunu N1 M1 plus N2 M2 plus N3 M3 çünki 3 dənə qazımız var. Bölünsün mollar cəmi N1 N2 və N3-ün cəmi. Və burada yenə hidrogenə 1 qalmışdı. Bunlardan istifadə edək. Bu zaman yazacağıq. Demək, azotun miqdarı 1,5-dir. 1,5-i vurarıq.
kəsir xəttimizi çəkək. 1/5-i vuracağıq azotun kütləsi 28-ə. Üstə gələcəyik. 2/5-i vuracağıq amonyakın kütləsi, yəni 17-yə. Onun da üzərinə gələcəyik. 1 vuracağıq hidrogen kütləsi 2-yə böləcəyik. Ümumi mollar cəmi, yəni 5-ə. Buradan da M ortamızı hesablasaq, tapacağıq ki, 17,3-dür. 17,3-də demək orta mollar kütlənin düsturudur. Cavabıdır belə.